Salam hörmətli tələbələr. Bugün mən sizə qədim dövr Azərbaycan ədəbiyyatından mühazirə oxuyacağım ilk dərsimizi. Mən Azərbaycan və Xarici Ölkələr Ədəbiyyatı kafedrasının müdürü, həm də həmin kafedranın professoru Avtandil Məmmədov. Dərsimizin mövzusu, mühazirə mövzusu qədim dövr Azərbaycan ədəbiyyatı, Avesta və media əfsanələridir. İlk öncə qeyd etmək lazımdır ki, qədim dövr Azərbaycan ədəbiyyatı çox zəngin və qədim bir tarixə malikdir. Bu zəngin və qədim tarixi öyrənmək üçün həm xalqımızın şifahi söz sənətini, ədəbi ənənələri, həm də ən qədim dövrlərdə yazıya alınmış, bugünümüzə gəlib çatmış yazılı abidələri öyrənmək çox vacibdir. Əlbəttə, bütün xalqlarda olduğu kimi Azərbaycan xalqının da tarixində çox keşməkeşli hadisələr, ictimai-siyasi olaylar olmuşdur. Və bunların bir qismi şifahi ənənədə yaşaya-yaşaya bugünümüzə gəlib çatmış, bir qismi isə yazıya alınaraq müxtəlif formalarda qorunub saxlanmışdır. Azərbaycan ədəbiyyatının əsas istiqamətlərini müəyyənləşdirərkən biz ilk növbədə Alban Aran ədəbiyyatını, Avestanı və media əfsanələrini nəzərdə tuturuq. Media əfsanələri dedikdə biz əsasən Astiaq və Tomris əfsanəsi nəzərdə tutulur. Azərbaycan ədəbiyyatının Alban Aran ədəbiyyatı qədim dövrün bu cür adlanması da təsadüfi deyil. Bu, sırf coğrafi məkanla əlaqədərdir. Lakin nəzərə almaq lazımdır ki, qədim dövr Azərbaycan ədəbiyyatının Alban Aran ədəbiyyatı adlanması, mütəxəssislər tərəfindən adlanması müasir mənada daha tarixi, mədəni, coğrafi aspektləri əhatə edir. Bu dövrdə, ən qədim dövrlərdə bilirsiniz ki, Azərbaycan ərazisində qədim tayfalar, Lullubeylər, Kutilər, Kimirlər və başqa tayfalar yaşayıb yaradırdı. Onlar ən qədim dövrlərdə özlərinin müxtəlif ənənələrini, adətlərini yaşadır və dövlətçilik ənənələrinin əsaslarını qoyurdular. Və bu söz yoxdur ki, hər hansı bir xalqın özü mövcud olub formalaşmağa başlayırsa, onun söz sənəti də, ədəbiyyatı da, mədəniyyəti də formalaşır və inkişaf edir. Alban Aran ədəbiyyatının ən qədim nümunələri söz yoxdur ki, İlkin şifahi söz sənətidir. Yəni, burada antlar, alqışlar, qarışlar, ilkin fala baxmalar, ofsunlar və s. Alban Aran ədəbiyyatının ilkin nümunələridir. Biz bu mövzunu daha ətraflı Azərbaycan şifahi xalq ədəbiyyatı fənnindən keçəcəyimizə görə, mazirələrin birində daha ətraflı izah edəcəyik. Ona görə də bunun üzərində mükəmməl dayanmağı məqsədə uyğun saymırıq. Alban Aran ədəbiyyatının özünə məxsus əsas cəhətlərindən biri xalqımızın qədim dünya görüşünü əks elətdirməsidir. Bu dövrün Azərbaycan ədəbiyyatında mühüm yerlərdən birini Avesta tutur. Məlumdur ki, Avesta yalnız Azərbaycan xalqının deyil, bir sıra şərq xalqlarının müştərək ədəbi abidəsi sayılır. Bu farsların, azərbaycanlıların, hindlilərin, əfqanların, puştuların və başqa xalqların ədəbi düşüncə, fikir tarixində mühüm yer tutan bir dini kitabdır. Avesta haqqında çox müxtəlif mülahizələr, fikirlər mövcuddur və uzun müddət bu mübahisələrə də səbəb olmuşdur və bu mübahisələr hal-hazırda da davam etməkdədir. Avesta Zərdüş tərəfindən yaradılmış bir dini dünya görüş sisteminin dini kitabıdır. Avesta elm aləminə ilk dəfə 18-ci əsrdə məlum olmuşdur. Bildiyimiz kimi, bu kitabın bəzi sorağı ilə Fransız alimi Anquette du Perreau Hindistana getmiş və orada uzun müddət zərdüştlər arasında yaşamış və bu kitabın onların yaddaşında qalan hissələri yazıya almış, yaxud olan hissələri əvvəlcə Londona, oradan da Parisə aparmışdır. Bu hadisə 1721-ci ildə baş vermişdir. 1770-ci ildən sonra isə Anquette du Perreau bu əsəri fransız dilində çap etdirmiş və bu, Avropada böyük marağa səbəb olmuşdur. Böyük marağa səbəb olmasının əsas səbəblərindən biri də Avestanın çox təqiblərə, təziklərə məruz qalmasıdır. Bizə çatan qədim mənbələrdə məlum olur ki, Avesta Makedoniyalı İskəndər tərəfindən işğal Azərbaycan və İran işğal olunarkən bu əsərin əsas hissələri astronomiya aid, tibbə aid,
həndəsiyə aid və bir çox elmlərə aid mühüm hissələri Yunan dilinə tərcümə olunmuş, sonraki hissələr isə tamamilə yandırılmışdır. Böyük şairimiz Nizami Gəncəvinin İskəndərnamə poemasında da biz bunun izlərinə rast gəlirik. Doğrudur, orada İskəndər idealizə olunmuşdur. Məsələn, Nizami Gəncəvi yazır ki, o böyük ağırlı ayık hökümdar, öz şahlıq taxtında tutarkən qərar, əmr etdi, verildi belə bir farman, alimdir gözümdə ən əziz insan, elmlə, hünərlə, başqa cür heç kəs, heç kəsə üstünlük eləyə bilməz. Bu, onu göstərir ki, İskəndər harada bir qədim abidə, əsasını bir kitab görürsə, onları Yunan dilinə tərcümə elətdirirdi. Lakin mənbələrdən görünür ki, o Nizaminin idealizə etdiyi obraz kimi yox, daha çox Cahangir kimi, Fatih kimi çıxış eləmiş və bu ədəbi abidəni məhv etmişdir. Tarixi mənbələrdən yazır ki, İskəndər bu abidənin müəyyən hissələrini, adlarını çəkdiyim hissələrini Yunan dilinə tərcümə etdikdən sonra 12.000 inək dərisi üzərində olan qızıl suyunla yazılmış hissələri tamamilə məhv edilmişdir. Tarixi mənbələrdə göstərilir ki, Avesta iki dəfə bərpa olunmuşdur. Birinci dəfə Əhəmənilər tərəfindən bərpa olunmuş, sonuncu dəfə isə Sasanilər dövründə bərpa olunaraq yazıya alınmışdır. Amma İskəndərdən sonra Avesta daha çox böyük təzyiqlərə və təqiblərə məruz qalmışdır. Ərəblər İslam dinini yaymaq üçün işğal etdikləri ərazilərdə tək Allahlıq ideyalarını yayır və bütpərəstlərə, dualist baxışlara qəti mübarizə aparırlar. Ona görə də Avestanın qəti məhv edilməsi, çox böyük təzyiqlərə məruz qalması bu dövrə təsadüf edir. Ərəb işğalçıları Avestanın görkəmli adamlarını, dini kitabları, kahinləri təqib edir, öldürür və yandırırdılar. Buna görə də Zərdüşt və onun Zərdüştün tərəfdarları başlarını götürüb Hindistana, uzaq ölkələrə qaçırdılar. Bugünkü günümüzə gələn Avesta məhz həmin o Hindistana, uzaq Hindistana qaçan kahinlərin yaddaşından yazıya alınıb bugünümüzə çatmışdır. Bu isə onu göstərir ki, hazırda əlimizdə olan Avesta sırf orijinal bir əsər deyil. Bu yaddaşlardan, şifahi yaddaşlardan yazıya alınaraq bugünümüzə gəlib çatan bir əsərdir. Avestanın müəllifi Zərdüşt hesab olunur. Zərdüşt haqqında da tarixdə həm Qərbi Avropa tədqiqatlarında, həm Şərqi, həm Azərbaycanda müəyyən mübahisələr, fikirlər mövcuddur. Amma əsas fikirlərdən son dövrlərdə əsas fikirlərdən biri budur ki, Zərdüşt milliyyətcə türk olmuşdur. Biruni yazır ki, həqiqət budur ki, Zərdüşt Azərbaycandandır. Avestanı ilk dəfə yazıya alan köçürən də Zərdüştün katibi və kürəkəni Camasp olmuşdur. Avestanın dili və əlifbası haqqında da bir sıra mübahisələr mövcuddur. Əsas mübahisələrdən biri budur ki, Avesta hansı dildə, hansı əlifbada yazılmışdır? Ümumiyyə görə Avesta dilində və Avesta əlifbası ilə yazıya alınmışdır. Yəni, bu Avestanın dili nə Sanskrit dilidir, nə qədim türk dilidir, nə puştu dilidir, nə pəhləvi dilidir. Buna görə də Avestanın özünə məxsus dili vardır. Avestanın müəllifi Zərdüş bizim eradan əvvəl 569-492-ci illərdə yaşamış və Urmiya gölünün sahilində Çiş kəndində anadan olduğu güman edilir. Zərdüşt öz ideyalarını yaymaq üçün bu dinin əsasını qoyarkən bir çox təqiblərə məruz qalmış və nəhayət uzun müddət mübarizələr içərisində ömrü keçmişdir. Zərdüşt 77 yaşında bir ağır döyüşlərin birində həlak olmuşdur. Lakin o döyüşdə həlak olmasına baxmayaraq onun ideyaları, yaydığı dualist dünya görüşü çox geniş əraziləri əhatə eləmişdir. Yəni İranı, İraqı, Azərbaycanı, Hindistanı və bir çox Pakistanı, bir çox coğrafi ərazilərdə geniş yayılmışdır. Bu o qədər çox geniş yayılmışdır ki, hətta Zərdüştün ideyaları ilə tanış olan Qərbi Avropa alimləri də buna çox böyük diqqət yetirmiş və onun bu ideyalarına heyran olmuşdur. Hegel yazırdı ki, Zərdüşt dünyada ilk həqiqi peyğəmbərdir. Bu Zərdüştə verilən böyük ədəbi qiymətdir. Hörmətli tələbələr, qeyd etdiyim kimi, Avesta
Zərdüştün dini dünya görüşünü, dualist dünya görüşünü ifadə edir. Avesta sözünün mənası dəqiq olmasa da, avestaşünaslar bunu bir qayda olaraq dinlər əleyhinə qanunlar toplusu, yəni şər qüvvələr əleyhinə qanunlar toplusu adlandırırlar. Sinifli cəmiyyətə keçid bir dövründə Avesta kimi bir ədəbi abidənin, ədəbi dini abidənin meydana gəlməsi çox büyük, böyük bir hadisə idi. Bu, Avesta müxtəlif hissələrdən ibarətdir. Bu hissələr Avesta şünasların fikrincə bizim bu günümüzə müxtəlif formalarda gəlib çatsa da, onlar ümumiləşdirilərək belə qərara, mütəxəssislərin ümumi rəyinə görə, yetkili rəyinə görə 21 hissədən ibarət olunmuşdur. Əvvəlcə qeyd etdiyim kimi bunun böyük hissələrini İskəndər Makedoniyalı İskəndər yandırmış və bu hissələrdən bizim günümüzə müəyyən hissələr gəlib çatmışdır. Lakin bu hissələrin də yenə deyirəm ki, sırf orijinal olması şübhə doğurur. Avestanın yandırılması və müəyyən hissələrin bizə bugünümüzə gəlib çatması belə bir fikir formalaşdırır ki, bu ədəbi abidə bugün əlimizdə olduğundan qat-qat və dolğun məzmuna malik olmuşdur. Ümumi rəyə görə Avestanı 4 hissədən ibarətdir. Hal-hazırda əlimizdə olan Avesta 4 hissədən ibarətdir. Və bu hissələr ayrı-ayrı başlıqlar altında verilmişdir. İlk hissə Vendidat adlanır. Bu, divlər əleyhinə əsasən qanun deməkdir. Burada Hörmüzlə Zərdüştün dialoqu, Zərdüştün Hörmüzdən, yəni Ahuramazdadan kömək etməsi, istəməsi və s. əsas yer tutur. İlk öncə onu qeyd edək ki, Zərdüşt dini dünya görüşünə əsasən, dünya iki Allah tərəfindən, Ahuramazda və Angramani, Hörmüz və Əhrimən tərəfindən idarə olunur. Zərdüş fəlsəfəsinin əsas ideyası xeyir fikir, xeyir söz və xeyir əməl olmuşdur. Yəni, Zərdüşt belə xeyir söz, xeyir əməl, xeyir fikirlə məşğul olanları bəşəriyyətə yararlı insanlar hesab edirdi. Zərdüştün bu ideyaları bütün bu dediyimiz hissələrdə əsas yer tutmuşdur. Vendidat demək 22 hissələrdən ibarətdir. Özü bu fəsil 22 hissədən ibarətdir. Avestada bu hissələr Forgerd adlanır. Visperet isə hər şeyin ağası deməkdir. Bu isə 25 fəsildən ibarətdir. Yəni Forgerddən ibarətdir. Bunun tərkibinə əsasən dualar və s. daxil edilmişdir. Üçüncüsü isə Yasna adlanır. Yasna Zərdüştün dini dünya görüşünü ifadə edən ən orijinal hissə kimi qəbul olunur. Həm şərq avestaşünaslığında, həm də qərb avestaşünaslığında. Yasna səcdə etmə, dua etmə deməkdir. Bu 72 fəsildən, Forgerddən ibarət olan bu hissənin qatlar adlanan hissələri 17 qat 17 hissədən ibarətdir. Mütəxəssislərin rəyinə görə sırf Zərdüştün dini dünya görüşünün bədii yaradıcılığının məhsuludur. Qatların mahiyyəti nədən ibarətdir? Burada əsasən Zərdüştün demək ilahi qüvvələrə müraciəti əsas yer tutur. Avestadan bəllidir ki, dünyanın kosmik modeli, kainatın yaradılışı bu dünya görüşdə də əsas yer tutur. Zərdüştə görə dünyanı Hörmüz yaratmışdır və Hörmüz daim Angramani ilə, yəni Əhrimənlə mübarizədir. Əhrimənin köməkçiləri ən bətaf qüvvələrdir. Cinlər, şeytanlar, iblislər, ilanlar, əcdahalar, divlər və s. Onu da qeyd edək ki, bütün şərq xalqlarının hazırda folklorunda div, əcdaha, iblis, pərilər və s. Qüvvələr Əhrimənə xidmət edən qüvvələr kimi nəzərdə tutulur və folklorumuzda geniş yer almışdır, o cümlədən Azərbaycan folklorunda da. Məsələn, onu qeyd edək ki, həmin nəhs qüvvələr Xalik Koroğlu tərəfindən divləri 26 növü müəyyən edilmişdir. Saz div, kif div, nəhs div və s. kimi qüvvələr, divlər xalqa ziyan gətirən, zərər vuran, mənhus qüvvələrdir. Azərbaycan folklorunda divlər əsasən nağıllarda qorunub özünü saxlamışdır. Biz bilirik ki, əjdəng div,
Ağ div, qara div, rüzgar div adları altında məşhur divlər olmuşdur ki, bunlar məhz Zərdüştün və onun dini dünya görüşünün mübarizə apardığı nəhs qüvvələrdir. Yəni, Angramanyanın, Erməniyin nəhs qüvvələridir. Burada qatlar qeyd etdi ki, ən orijinal hissədir. Burada o müqəddəs ruha, inəyin ruhuna, boğanın ruhuna Zərdüşt üzünü tutaraq onlara yalvarır. Onlara yalvarır ki, məni istirablarıma son qoyun, artaya. Yəni, müqəddəs ruha müraciət edərək göstərir ki, dua edir ki, şər qüvvələrin kökünü kəsməkdə ona kömək eləsin. Və bu baxımdan bu dualar olduqca əhəmiyyətli bir orijinal hissə kimi dünya avestaşünaslığında çox böyük yer tutur. Bircə faktı mən qeyd edeyim ki, Alman filosofu, məşhur filosof 20-ci əsrdə yaşayıb, Hitlerin məşhur silahdaşı olub. Nietzsche Zərdüşt belə dedi əsərində, Zərdüştün ideyalarını çox yüksək qiymətləndirir və ondan öz əsərində Gembol istifadə edirdi. Avestanın 4-cü hissəsi yaşdadlanır, bu pərəsti şörmət eləmək mənasındadır. Bu hissələr bizə pərakəndə halda gəlib çatmışdır. Burada əsasən ilahi qüvvələri tərifləmək, tərif himnləri, dualar müəyyən yer tutur. Rus alimi Brajinski bu yəşdin hissələrindən başqa 5-ci kiçik Avesta deyilən bir hissəni də əlavə edir. Amma ümumi yeşdirrəyə görə Avestanın əsas hissələri bu 4 hissədən ibarətdir və bunlar da müəyyən forgetlərdən əmələ gəlmişdir, yaranmışdır, toplanmışdır. Bir faktı da qeyd edək ki, Avestanın o dini dünya görüşü, dünyanın idarə olunması, dualist dini dünya görüşü Zərdüştlükdən əlavə, məsələn, şamanist dini dünya görüşündə də mövcud olmuşdur. Şamanist dini dünya görüşündə hal-hazırda bu dini dünya görüşü yakutların arasında şamanlarda yaşayır. Şamanlara görə dünyanın iki Allah, ülgen və erlik. Erlik şeytandır, pis. Yəni, Zərdüştlükdə o Angramani təmsil edir. Ülgen isə demək ki, Ahramazdanı, Hörmüzü təmsil edir. Hörmüz işığı təmsil edərək zülmətə qarşı daim mübarizədadır. Ona görə də Avestanın məhz bu hissəsi işıqla zülmətin, xeyirlə, şərin, pisliklə, yaxşılığın, soyuqla, istinin mübarizəsi, əksiliklərin vəhdəti və mübarizəsi qanunun fəlsəfi mahiyyətini əks elətdirir. Daha doğrusu, kainatın inkişafı, insanlığın inkişafı, insan mənəviyyatı məhz bu əksiliklərin mübarizəsində doğur və inkişaf edir. Buna görə bu baxımdan Avesta yalnız Azərbaycan xalqı üçün deyil, qeyd etdiyim kimi, Azərbaycan xalqına yaxın ərazilərdə yaşayan xalqlardan başqa, həm də Avropa xalqlarına da böyük təsir göstərmişdir. Azərbaycan ədəbiyyatşünaslığında da Avestanla bağlı Həmid Araslı, Mirəli Seyidov, Elməddin Əli Bəyzadə, Baloğlan Şəhzadə və bir çox başqa alimlər tədqiqatlar aparmışlar. O cümlədən sizin kitabınızın müəllifi Əliyar Səfərli və Xəlil Yusufinin də çox Avesta haqqında çox maraqlı mülahizələri vardır. Baloğlan Şəhzadə Zərdüşt Azərbaycan Avesta adlı monoqrafiyasında Avestanın tərkib hissələri, yaranma tarixi, taliyi, Avestada olan dini dünya görüşü və bu dünya görüşün təsiri, yayılmə dairəsi, Zərdüştün şəxsiyyəti, Zərdüştün taliyi və s. haqqında çox geniş bilgilər vermişdir. Bu baxımdan Avestanın həm taliyi, həm bugün Azərbaycan ədəbiyyatçılığında tutduğu mövqi olduqca əhəmiyyətli, həm ədəbi estetik səviyyədən, həm fəlsəfi mənada çox böyük əhəmiyyətli və aktual bir məsələ olaraq bütün dövrlərdə özünü qoruyub saxlayır. Qeyd etdiyimiz kimi, qədim Azərbaycan ədəbiyyatının əsas mənbələrindən biri də media əfsanələridir. Adından göründüyü kimi, media əfsanələri media dövlətində yaranan, daha doğrusu media dövrətində qədim Azərbaycanlıların, əcdadlarının yaratdığı əfsanələrdir. Bu əfsanələr qədim Yunan tarixçisi Herodotun
tarix kitabının vasitəsilə bizə gəlib çatmışdır. Daha doğrusu Herodot öz səyahətləri zamanı Midiyaya da səfər etmiş və burada xalqın arasında gəzib dolaşarkən eşitdiyi əfsanələri öz tarix kitabına yığcam şəkildə qələmə almışdır. Bu əfsanələrin həm Astiaq, həm də Tomris əfsanəsi birbaşa Azərbaycan xalqının qədim ənənələrini, dünya görüşünü, zəngin mənəviyyatını, dövlətçilik ənənələri haqqında fikirlərini əks etdirir. Bu baxımdan Astiaq əfsanəsi mühüm əhəmiyyət kəsb edir. Adından da göründüyü kimi Astiaq, obrazın adından bu əfsanə belə adlanır. Əfsanənin çox qısa yığcam mənası, məzmunu bundan ibarətdir ki, Astiaq hökmdardır, lakin o istəmir ki, hakimiyyətə başqası gəlsin. Onun bircə qızı, Mandana adlı qızı var. O dövrdə Midiyalılar belə bir hakim fikrə malik idilər ki, hakimiyyəti yalnız Midiyadan olan şəxslər idarə edə bilər. Ona görə də o tez-tez qarışıq yuxular görür və bu qarışıq yuxulardan Rəmmallar rəml atıb ona deyirlər ki, sənin nəslinə bir nəfər gəlib səni hakimiyyətdən salacaq. O da öz qızını Midiyalıya yox, bir farsa ərə verir ki, o hakimiyyətdə ola bilməsin. Lakin bir müddətdən sonra həmin yuxu yenə təkrar olunur. O yuxuda görür ki, onun taxtının yanından bir üzüm tənəyi göyərdi və bütün Asiyanı bürüdü. Rəmmallar isə yenə həmin fikriyi söylüyürlər. Astiaq Mandananı çağırır və onun uşağı olan kimi öldürmək qərarına gəlir. Öz yaxın qohumu və sərkərdəsi Harpaqa deyir ki, bunu uşaq onadan olan kimi aparsın, öldürsün. Və bu Astiaq öz qəddarlığınla çox diqqəti cəlb edir. Harpaq onun əmrini yerinə yetirmir, çünki o fikirləşir ki, əgər bunu öldürsə, sonra onun qəzəbi soyuyar, bir çobana verir. Çoban bir təsadüf nəticəsində onun da həmin gün uşağı anadan ölü doğulmuşdu, o uşaqla dəyişir və bu uşaq salamat qalır. Bir gün həmin uşağın adı Kir olur, vəzirin oğlunu döyür, vəzir gəlib, yəni bir zədəgin gəlib, Astiaqa şikayət edilir ki, çobanın oğlu mənim Zadircanın uşağını döymüşdür. Astiaq həmin uşağı öz qəbuluna çağırır. Daha doğrusu öz nəvəsini və onun cavablarından, üzündəki cizgilərdən özünə oxşarlığı görür və cavabları görür ki, bu Farsa məxsus cavablar deyil, bu Midiyalıya, hökmrana məxsus cavablardır. Və məlum olur ki, bu onun öz nəvəsi deyil, o Harpaqı çox dəhşətli şəkildə cəzalandırır, oğlunun başını kəsir və ətini ona yedizdirir. Harpaq isə ondan intiqam almaq üçün ürəyində and içir və Kir başa düşür ki, bir gün babası onu öldürəcək, ona görə də o oradan qaçır. Özünə çoxlu dostlar toplayır və ki, onunla qarşı, ki, babasına qarşı mübarizəyə başlayır. Harpaq gizlincə ona xəbərlər çatdırır və Harpaqın bu xəbərləri nəticəsində iki dəfə döyüş olur. Birinci dəfə döyüşdə Astiaq məğlub olur, amma o bunu təsadüf sayır ki, Farslar heç vaxt Midiyalılara qalib gələ bilməz. İkinci dəfə isə o artıq məğlub olduqdan sonra həm də əsir düşür və bu zaman Astiaq bu əsirlikdə olarkən Harpaq gəlir onun yanına və onu ələ salır, lağa qoyur, istehzan edir ki, necədir? Oğlumun ətini yedirdi, başını mənə səbətdə hədiyə göndərəndə bəs bunları yadına sala bilmirdimi? Astiaq başa düşür ki, onun məğlubiyyətinin səbəbi odur. Əslində bu əfsanə və Astiaq orada çox ibrətli sözlər söylüyor. Bax, burada əfsanənin bir məzmununa diqqəti çox diqqət yetirmək vacibdir. Astiaq qəddardır, despotdur, hakimiyyət hərisidir. O qədər hərisidir ki, hətta öz nəvəsini belə öldürməkdən çəkinmir. Lakin sonda əsir düşəndən sonra Harpaqa deyir, Harpaq, sən çox şərəfsiz və ağılsız adamsan. Şərəfsizsən ona görə ki, sən bir intiqamdan ötürü bütün Midiya xalqını Farsların köləsinə çevirdin. Axı, bu sənin şərəfin olsaydı, bunu eləməzdin. Öz şəxsi intiqamını xalqın intiqamı kimi qiymətləndirməzdin. Ağılsızsa ona görə ki, hakimiyyəti məni yıxmaq istəyirdin. Hakimiyyəti özün əlinə alardın. Başqasına nə üçün verdi? Demək, həm şərəfsiz, həm də ağılsızsan. Burada Astiaq o şərəfsiz sözünlə, Harpaqa yönətdiyi bu sözlə xalqa, xalqının taleyini düşünən bir hökmdar kimi özü görünür. Amma Astiaq qəddar
Hətta hakimiyyətdə qalmaq üçün öz nəslinin kökünü kəsməyə bir hökmdar kimi yadda qalır. Qeyd edək ki, Astiaq bu baxımdan kirlə mübarizədə məğlub olur. Bu baxımdan Astiaqın bir çox xüsusiyyətləri Yunan mifologiyasında Zeus və onun atası Kronla üst-üstə düşür. Yunan mifologiyasında məlumdur ki, Zeus'in atası Kron hökmdarlıq illərində bütün doğulan uşaqlarının hamısını udur. Axırda Zeus doğulanda anası başa düşür ki, Kron bunu da udacaq, yəni məhv edəcək. Ona görə də o bir daşı əskiyə bükür və Krona verir. Kron onu udur. Zeus'i isə anası sağ saxlayır və Zeus sağ qalır, sonradan atasına qarşı mübarizə aparır və qalib gəlir. Burada isə nəvə babasına qarşı mübarizə aparır və qalib gəlir. Bu, Astiaq əfsanəsində diqqəti çəkən əsas cəhətlərdən biri də Astiaqın amansızlığıdır. Bu amansızlıq iki cəhətdən özünü xüsusilə göstərir. Birincisi, Harpaq onun əmrini yerinə yetirməmişdi. Daha doğrusu, bu əmri yerinə yetirməkdən qorxmuşdu. Harpaq fikirləşir ki, Astiaq sonra hirsi soyuyandan sonra məndən intiqam alar ki, mən əsər hirslənmişdim. Nə üçün mənim nəvəmi öldürdüm? Həm də onun qohumu idi. Buna görə də belə ağır cinayət eləməkdən boğum qaçırır. Amma Astiaq qəddarlıq eləyir. Onu cəzalandırır, onu məclisə çağırır, oğlunu da məclisə çağırır və ondan soruşur ki, yediyin xörəklər, içdiyin şaraplar xoşuna gəldimi? O cavab verir ki, bəli. Onda ona bir səbət hədiyyə verir və o səbətdə oğlunun, Harpaqın oğlunun başı olur. Bu, onun qəddarlığının birinci cəhəti. Astiaqın ikinci qəddarlığının əsas cəhətlərindən biri də budur ki, o, kirə qarşı mübarizədə bütün xalqını belə güdaza verməkdən çəkinmir. Buna görə də Astiaq həm qəddar bir hökmdar, despot bir hökmdar kimi yadda qalır, həm də onun əməlinin nəticəsi kimi. Yəni, Astiaq bəlkə də məğlub ola bilməzdi. Amma əfsanədən çıxan ədəbi fəlsəfi mahiyyəti, ədəbi fəlsəfi nəticə bundan ibarətdir ki, heç bir zülüm yerdə qalmır. Heç bir zorakçılıq yerdə qalmır. Astiaqın zorakçılığı, kirə qarşı qəddar mövqe tutması, öz növəsini belə öldürməsi, bu onun ikinci əsas qəddarlığıdır. Bunu bir daha sübut edir. Və Astiaqın cəzalandırılması, yəni öz nəvəsi tərəfindən əsir alınması və beləliklə hakimiyyətinə son qoyulması onun özünün qəddarlığının, özünün hakimiyyət hərisliyinin nəticəsi və Harpaqa elədiyi zülmün nəticəsi kimi qiymətləndirilir. Əslində, Astiaq Harpaqın oğlunu öldürməklə, onu başını ona verməklə Astiaq öz qəddarlığını sübut edirdi. Bu, bir fərdi intiqam hissi deyildi. Bu, Astiaqın özünün bütövlükdə hökmdarlığını müəyyənləşdirən, onun qəddarlığını müəyyənləşdirən bir cəhət idi ki, bu, həmin əfsanədə kirlə Astiaqa qarşı mübarizədə öz əksini tapmışdır. Digər bir media əfsanəsi isə Tomris əfsanəsidir. Qeyd etdiyimiz kimi bu əfsanə də əsasən Herodotun tarix kitabında bizim bu günümüzə gəlib çatmışdır. Tomris qadın hökmdardır. Biz tarixdən bəllidir ki, Massagetlər adlı belə bir tayfa olmuşdur və bu tayfalar tarixi məlumatlara görə Araz çayının sahilində də böyük bir hissəsi yaşamışdır. Bu tayfaların, yəni bu qadın tayfalar kişilər kimi vuruşmuş, kişilər kimi cəmiyyəti idarə eləmiş və qəhrəmanlıqlar göstərmişlər. Herodotun tarix kitabında da həmin Massagetlər tayfasından bəhs olunur və sonrakı illərdə də bu tayfalardan bəhs olunur onların qadınların gördüyü əməllərdən, işlərdən göstərilir. Nizami Gəncəvinin yadınızdadırsa, İskəndər namı fıxıymasında İskəndər Nüşabənin hökmdarlığının sarayına gedir və onun qəbulunda olur. Yəni, orada hakimiyyəti idarə edən Bərdə hökmdarı Nüşabə bir qadın hökmdardır. Çox güman ki, o da Massagetlərin bir üzvü olmuşdur. Tomris əfsanəsi bir növ Astiaq əfsanəsinin davamı kimi səslənir. Yəni, burada da müəyyən bağlantıların olduğu mütəxəssislərin rəyinə görə bir neçə istiqamətdə mövcuddur. Lakin Tomris əfsanəsində Tomris hökmdardır. O ağır döyüşlərin birində
ərini itirdikdən sonra öz hakimiyyəti o idarə edir. Tarixdə məlumdur ki, Massagetlər bir çox hərbi yürüşlərdə iştirak eləmiş, başqa dövlətlərin, işğalçı dövlətlərin, fatihlərin hərbi yürüşlərinə, siyasi təzyiqlərinə mətanətlə sinə gəlmişlər. O, ərini itirdikdən sonra hakimiyyəti idarə edir və çox ədalətli bir hökmdar olur. Lakin Kiroz, Kir, yəni bu İran hökmdarı onun torpaqlarını işğal etmək istəyir. Burada da yenə qədim Midiyalıların ədalətli bir mövqədə dayanması əks olunur. Əgər Astiaq əfsanəsində Astiaq despot və qəddar bir hökmdar kimi təsvir olunursa, Tomris əfsanəsində bu onun tamamilə əksinədir. Tomris çox ədalətli, sülh sevər, vətənini sevən, əmin amanlıq içində xalqını idarə etməyə çalışan bir qadın hökmdardır. Kir dəfələrlə onun ölkəsində basqın eləyir və döyüşlərin birində onun oğlu Sparqisi deməyə əsər alır. Tomris bu Kirə qarşı dəfələrlə elçi göndərir, sülh və barışıq təklif edir. Kir isə bütün bunlardan imtina edir. Yəni Kir bir baxımdan Astiaq kimi ədalətsiz, müharibəni müharibələr hesabına yeni torpaqlar əldə etməyə çalışan qanitçən bir hökmdar kimi təqdim olunur. Tomris isə bunun əksinədir. Buna görə də Tomrisin təkliflərini o dəfələrlə rədd edir. Tomris isə bu sülh elçisini göndərdikdən sonra Kir daha bir amansız hərəkət edir. Bu baxımdan o Astiaqla müqayisə oluna bilər. Astiaq Harpaqın oğlunu necə amansızlıqla öldürürsə, Kir də demək Tomrisin oğlunu o cürə öldürür. Və bu Tomrisin oğlunu öldürdükdən sonra Tomris artıq buna dözə bilmir, öz qoşununu toplayıb Kirin qoşunun üzərinə hücuma keçir. Və bu uzun sürən ağır müharibədən sonra Tomris, yəni Massagetlər Kirin qoşununu məğlub edir və Kirin özünü əsir alırlar. Yəni tarixi mənbələrdə, daha doğrusu Herodotun yazdığı tarix kitabında göstərilir ki, Kir əsir düşdükdən sonra Tomris gəlir və bir tuluq qan gətirir və Kirin başını kəsərək həmin qanın, qan dolu olan tuluğun içində salaraq deyir ki, bax, sən qanla doymurdun. İndi nə qədər istəyirsən, bu qanla iç. Sənin gözünü qan doydurursa, bu qan tuluğun içindədir, bundan iç. Və beləliklə, Tomris əfsanəsində Tomris cəsarətli, vüqarlı bir obraz kimi canlanır. Onu da qeyd eləmək lazımdır ki, Tomrisin şəxsiyyəti barədə də müəyyən mülahizələr mövcuddur. Məsələn, Herodot yazır ki, Massagetlər deyilənə görə çox cəsir bir tayfa olublar. Və onlar günəşin doğumsu istiqamətində şərqdə Araz çayının arxasında yaşayırdılar. Bəzi mənbələrdə onun skif tayfaları, bəzi mənbələrdə onlar Amazonkalar kimi demək nəzərət çatdırılır. Amma bir sıra mənbələrdə Tomrisin demək türk olduğu, türk qadını olduğu göstərilir. Onu da qeyd eləyək ki, məsələn özbək ədəbiyyatşünaslığında Tomris sözünün hazırda Tom sözü özbək dilində soymuş, soyuq anlamında ifadə edilir ki, bu məcazi mənada israf çəkən, məşəqqət çəkən anlamını ifadə edilir. Bu da onun oğlunun ölümü ilə əlaqədar olmuşdur. Bəzi mülahizələrdə Tomris onun təxəllüsü kimi qeyd olunur və türk folklorşünaslığında Tomris dəmir üz anlamını ifadə edir. Bir çox məlumdur ki, hökmdarlar öz adlarına yox, ləqəblərlə tarixdə tanınırlar. O cümlədən Tomris də öz Dəmirüz ləqəbinlə tanınır. Qeyd edək ki, Tomrisin məhz demək Midiya əfsanələrində
daha doğrusu Tomris adlı əfsanədə bu cür cəsur bir qadın kimi çıxış eləməsi sonrakı dövrlərdə də ədəbi prosesə, şair və yazıçılarımızın yaradıcılığına da güclü təsir göstərmişdir. Ümumiyyətlə, Səməd Vurğun şeirlərinin birində yazırdı ki, anam Tomris kəsmədi mi Kehosrov'un başını? Yəni, hələ 50-ci illərdən əvvəl Səməd Vurğun Tomris'i ana adlandırmaqla məhz onun Azərbaycanlı olduğunu, türk qadını olduğunu əsaslandırır və onun igidliyini bir nümunə kimi göstərirlər. Tomris'in bir obraz kimi diqqəti çəkən əsas cəhəti onun yurduna, vətəninə və xalqına bağlılığıdır. Bax, bu bağlılıq onu yenilməz eləyir. Astiaqın məğlubiyyətinin əsas səbəbi nə idi? Astiaqın məğlubiyyətinin əsas səbəbi o idi ki, o xalqına bağlı deyildi. Yalnız taxtına bağlı idi. Taxt sevgisi, hakimiyyət hərisliyi onu məhvə doğru aparır. Və əsərin, əfsanənin sonunda da onun ölümü, özünü təsdiqləyir. Amma Tomris əfsanəsində isə Tomris'də heç bir taxt sevgisi yoxdur. Onda yalnız xalqın sevgisi, vətənin sevgisi, milli duyğular sevgisi güclüdür. Buna görə də Tomris amansız düşmənə, Kirə qarşı, Kirosa qarşı mübarizədə onun başını kəsərək qan tuluğunda boğur. Və bu, onu göstərir ki, xalqa bağlananlar, xalqdan ilham alanlar, öz xalqını, vətənini dərin məhəbbətlə sevən və onun uğrunda mübarizə aparanlar həmişə qalib olurlar. Onları məğlub etmək olmaz. Xalqdan uzaq olanlar, hakimiyyətə həris olanlar, müasir dildə desək, qeyri-demokratik mövqədə dayananlar, anti-humanist siyasət yürüdənlər isə gec-tez astiaq kimi məhvə malikdirlər. Bütün bunları ümumiləşdirərək, onu demək olar ki, media əfsanələri Azərbaycan xalqının həm mifik yaddaşında, həm də ədəbi estetik fikir tarixində özünə məxsus yeri olan bir yazılı şəkildə bizə gəlib çatan bir qiymətli söz abidələridir. Və bu abidələrdə hələ öyrənləsi baxmayaraq ki, bizim eradan əvvəl Herodot bunu tarixə alıb, tarix kitabında qələmə alıb, öyrənləsi cəhətlər, onun coğrafi arealını, Tomris'in şəxsiyyətini, Astiaqın şəxsiyyətini və s. Milliyyətini, ictimai mənşəyini öyrənmək baxımından öyrənləsi cəhətlər hələ çoxdur. Bu baxımdan media əfsanələrinin öyrənilməsi bu gündə aktual və əhəmiyyətlidir. Bütün bunları yekunlaşdıraraq onu deyə bilərik ki, sizin müəyyən qədər qədim Azərbaycan ədəbiyyatının ilkin mənbələri haqqında təsəvvürləriniz oldu və bu təsəvvürlər mövzudan mövzuya keçdikcə daha da dərinləşəcək. Sağ olun, yeni mühazirələrdə görüşənə qədər.